xoş gördük hər birinizi. Spesifikdə düzün söz efirdədir. Söhbətçiniz mənə Murad Əzimzadə. Bugün də müzakirə edəcəyimiz mövzumuz var. Toylarda sərf olunan xərclərdən danışacağıq, israfçılıqdan danışacağıq. Bu bir həqiqətdir ki, biz toylarımızda xeyir və eləcə də Allah uzaq eləsin şər işlərimizdə çox pul xərcləyirik. Bilmirəm, indi bu özümüzü göstərməyimizdən irəli gəlir, şöhrətpərəstlikdən irəli gəlir, bədxərclikdən irəli gəlir. Bunu verilişimizdə müzakirə əsnasında hamılıqla biləcəyik. Ona görə də istərdim ki, verilişimizin ekspertlərini təqdim eləyim. Kulturoloq QHT sədri Aydınxan Əbilov bizimlədir. Təşəkkür edirəm. Ahəng Psixoloji Dəstək və İnkişaf İctimai Birliyinin sədri, Ahəng Psixologiya Rehabilitasiya və İnkişaf Mərkəzinin rəhbəri Vüsailə Əmraslanova bizimlədir. Sosioloq Üzeyir Şəfiyev bizimlədir. Xoş gördük, xoş gəlmişsiniz. Biz niyə toylarda çox pul xərcləyirik? Daha doğrusu, toyun o baş tutması üçün. Yəni, bunun adı nədir psixologiyada? Elə sizdən başlayaq, Vüsailə xanım. Yəni, bu nəyin göstəricisidir? Mən də hər kəsi salamlayıram və düşünürəm ki, toy bizim həqiqətən də adətimizdir və adətlərimizə biz nəzər salsaq görərik ki, biz hər zaman qonaqpərvər bir xalq olmuşuq və çalışmışıq ki, qonaqlarımızı yaxşı qarşılayaq. Buna biz bir mənalı yanaşa bilmirik, çünki adət ənənəyə baxanda, məsələn, dediyiniz o yas mərasimlərinə də toxunacam mən, adət ənənəyə baxanda yasda da, toyda da evimizə qonaq gəlir və qonağımıza biz həqiqətən də süfrə açmağı sevmişik, həqiqətən də onlara gözəl nemətlərdən verməyi sevmişik və bu bizim üçün sevgi bölüşməsi kimi bir adət olub həm də. Amma israfçılıq məsələsində mən toxunmaq istəyirəm. Bəzi insanlarda natamamlıq kompleksi olur ki, bununla özünü tamamlamağa çalışır. Məsələn, bəzi insanlar toyda aşırı dəvətlilər edir, aşırı qonaqlar çağırır, aşırı müğənnilər çağırır, aşırı yemək, içmək mərasimi edir. Bu bizim üçün, yəni bizim aləmimizdə natamamlıq kompleksidir ki, bununla özünü tamamlayır. Niyə? Dillərə düşəcəm, diqqət mərkəzində olacam, hər kəs məndən danışacaq, hər kəs mənim necə ata, necə ana olmağımdan danışacaq, əgər bunu ata-ana eləyirsə əlbəttə ki. Əgər bir insan özü üçün bu toyu edirsə, görün hansı əziyyətlərdən keçdi və nələr etdi özü üçün, aferin filan oğla, aferin filan qıza ki, özü üçün belə toy edə bildi. Yəni, bir növ tərif almaq üçün, bir növ ətrafdan o diqqət cəlb eləmək üçün, bir növ dillərə düşmək üçün natamamlıq kompleksimizi tamamlamaq kimi bir şeydir. Bu bir. Bu bir məsələ, vaxtımız var, kifayət qədər vaxtımız var, mənə elə gəlir ki, çox maraqlı bir polemika alınacaq. Aydınxan müəllim, bu toy xərcinin çox olmasını bir mədəniyyət nümunəsi kimi, yəni kökümüzdən gələn bir ənənə kimi dəyərləndirə bilərikmi? Müasir toydan söhbət edirsə, əlbəttə toyun təşkili çox böyük iqtisadi bir hadisə kimi qəbul edilməlidir və edilirdi. Yəni, bizim istəyimizə asılı olub-olmamada asılı olmayaraq, bu belədir, bunu qəbul etməli. Çünki toy özü həm mədəniyyət hadisəsidir, həm də kreativ sənayenin bir hadisəsidir. Kreativ sənaye nədir? Öz ətrafında onlarla digər iş yerlərini yaradan, digər biznes strukturlarını yaradan bir hadisə. Biz toyun mənəvi tərəfini qoyuruq o tərəfə. Toy bir riski, böyük bir hadisədir, yüzə yaxın mərasim özündə təşkil edir. Sosial tərəfini götürsək, toy ümumiyyətdə, keçmişdə də, indinin özündə də sosial bir hadisədir həm də. İnsanlar gəlirlər, sosiallaşırlar, bir-birinə kömək edirlər, nəmər atırlarsa təzə evlənilərə və toyun təşkil edən valideynlərə kömək üçün bunu edirlər və s. və ilə axır. Amma gəlin baxaq, toy kreativ bir mədəniyyət hadisəsi olaraq nə üçün bu qədər iqtisadi cəhətdən bahalı bir hadisədir? Bu aydın məsələdir. Siz elin bir hissəsini yığırsınız. Əvvəllər hətta bayaq qeyd etdiyim kimi elçiliyi, qadın elçiliyi, kişi elçiliyi, nişan, xınayaqdı, patrakəsdi, qız toyu, oğlan toyu ayrı-ayrı hadisələrdir. Amma biz indi bunu birləşdirmişik. Hətta birləşdirib əl, yenə də narazılıqlar var. Çünki insanlar deyilər ki, çox bahalı bir hadisədir. Qardaşım, siz həyatda bir dəfə özünüz üçün bir bayram təşkil edirsiniz. Tutalım, dövlət bayramlarda, dövlət hadisələrdə beynəlxalq COP29 keçirdik, milyardlarla pul getdi, düzdürmü? Və sizin həyatınızda olan bu hadisəyə pul xərcləməyi bacarmalısınız. Əgər bacarmırsınızsa, imkanınız yoxsa toyu saxlayın, etməyin. Əgər bacarırsınızsa, onda bilməyiz ki, xərcləriniz böyük ola bilər. Amma burada bir nüans var. Toyların formatı ayrı-ayrıdır, formaları ayrı-ayrıdır, növləri var. Bəzən biz kral toyunu adi bir fəhlə də eləmək istəyir, adi bir kasıb də eləmək istəyir, ortabab də eləmək istəyir, ziyalı də eləmək istəyir. Bu belə deyil axı. Zatən dünyanın heç bir yerində belə bir şey yoxdur. Hindistandakı o milyarderin toyu yadınıza gəlir. Bəli, Rihanna da gəlib oxumuşdur. Bəli, dünya dönəmində o milyarda yaxın orada xərclər çəkildi. Orada zinət əşyaları, paltarları görsəniz ümumiyyətlə. Baxın, toy nədir? Toy həm
aşbazlıq məharətini göstərmək üçün, rəqs məharətini göstərmək üçün, sənətçilərin məharətini göstərmək üçün, o tərəfdən ərzaq məhsulları, qida məhsulları, dövlətin qidaya nəzarət edən orqanlarının nəzarəti, vergi, maliyyə və sənətçilər, fonoqramçılar, taksiçilər, gedək o tərəfə, buradan o tərəfə nə gəlir? Zinət əşyalarını istehsal edən, satış edən, mebel və s. cehiz və s. Görün nə qədər böyük bir hadisədir. Və bir toy öz ətrafında bizim hesablamalarımıza görə Azərbaycan toyları 100 mindən 1 milyona yaxın iş yeri yaradır. Biz toyu vurmaqla... Ayrıca bir industriyadır. Demirəm bura. Böyük bir industriyadır. Və əgər, baxın, süni intellekt gəlir də bütün iş yerləri bağlanır. Biz bax, bu tipli xidmət sahələrini inkişaf etdirməliyik. Bu xidmət sahəsinin də bir nömrəli göstəricisi Azərbaycanda konsertdə deyil. Bizdə konsertdə demək olar ki, yoxdur da. Bizdə toydur. Toyda konsertdə olur, toyda yaxşı yemək içmək də olur, dostları da tapırsan və sosiallaşma da olur. Sağdan soldan biz də indi qədər vururdu. Tənqid edirdi ki, niyə bu qədər pulla toy edirsiniz? Biz sadəcə insanları başa salmalıyıq ki, əgər sən yorğanına görə ayağını uzatmasan, toyu edəndən sonra böyük bir böhranla üzləşəcəksən, iflas olacaqsan. Eynən. Əslində... Kreditə girəcəksən, borclara verə bilməyəcəksən. Əslində, toyun özündə də biz toy eləb ki, kreditdə gəlib pul atırlarsa, illər keçsə də biz o krediti qaytarmalıyıq. Sadəcə faizsiz kreditdir. Ona görə də o bir qədər asan bizə başa gəlir. Amma onu mən götürəndə toy çox bahalı hadisədir. Fərqi yoxdur. Kətdə keçirdirsən, şəhərdə keçirdirsən, harda keçirdirsən. Və buna biz hazır olmalıyıq. Aydındır. Üzeyir müəllim, hamı dəbdəbəli, bahalı toy keçirmək istəyir və bu nəticədə cəmiyyətdə müəyyən bir sosial vəziyyəti çətinləşdirir. Aydın xan müəllim də qeyd elədiyi kimi, kiminsə imkanı çatmır, gedir kredit götürür, borc götürür, nə bilim, min bir addımla cəhd eləyir ki, pul toplasın və övladına dəbdəbəli toy eləsin və desinlər ki, filan kəsin, görsəm, oğlunun qızının toyu necə olmuşdu. Yəni, bu, əslində, sosial vəziyyəti də ağırlaşdırır müəyyən bir prizmadan baxanda. İstədim, buna şərh verəsiniz. Bilirsiniz, toy hadisəsi bir neçə rakursdan qiymətləndirilə bilər. Sizin bugünkü mövzunuz israfçılıqla bağlıdır və mən istəyərdim ki, buna bir neçə aspektdən baxaq. Birinci, toy menecmenti anlayışı var, yəni toyun idarə edilməsi məsələsi var və orada qiyməti kim diktə edir? Ümumiyyətlə, toy iqtisadiyyatı kimi baxsaq biz buna. Toyda qiymətləri kim diktə edir? Bir var, toyda qiymətləri toy sahibi diktə eləsin. Çünki onun xərc enində sonunda xərc məsələsinə toyun sahibi cavab deyir də. Düzdür, pulun təminatı. Bir də var, şallıq sarayları diktə eləyir. Məşəl üçünmü? Şallıq sarayları toy diktə eləyir, qiymətləri diktə eləyir. Bu rakursdan baxaq bir məsələyə. Baxırıq ki, biz görürük ki, şallıq sarayları böyük əksəriyyəti bu günləri Azərbaycan toy iqtisadiyyatında qiymətləri diktə eləyən məhz onlardır və bir də ki, toy müğənnilər və toy aparıcıları ki var, onlar diktə eləyir. Və burada əziyyət çəkənlər benefisarlardır, yəni toy sahibləridir. Əvvəlki toylarla bugünkü toyları tarixi müqayisəli təhliliyində biz görürük ki, çox böyük həndəsi fərq var. Əvvəlki toylar, xatırlayırsınızsə, əvvəlki toylar bir paylaşmaq, bir dəstək mahiyyətli idi. Əvvəl toyları xərc üçün edirdilər də, belə deyək. Amma bütün bunlara baxmayaraq, kəndlərdə, köylərdə, regionlarda mən xatırıma gəlir, toy edən insana müxtəlif hər kəs öz imkanı daxilində dəstəklər verərdilər. Yəni, biri mal natural formada dəstək verərdi, biri maddi dəstək verərdi. Belə bir dəstək bir ənənəsi var idi əvvəlki toyların mahiyyətində. Amma bugün baxırıq toyları sanki kütlə psixologiyası ilə insanlar sanki yarışırmış kimi yarışırlar. Filan kəs dəbdəbəli elədi, mən də etməliyəm kimi belə bir yarış var. Və bu yarışı da təşkil eləyən bizim özümüzün xəbərimiz yoxdur. İnsanların, orta statistik insanın xəbəri yoxdur. Bunu diktə eləyən tərəflər var. Kim diktə eləyir? Bunu şaldıq sarayları və müğənnilər diktə eləyirlər. Və insanlar belə kör təbii olaraq kütlə psixologiyası ilə bu yarışa qoşulmuş kimi görsənir və sanki sosial auditoriya hesablanmış göstəri xarakterli dəbdəbəli toylara meyllənirlər. Bayaq psixoloqumuz çox gözəl vurğuladı. Bu da insanların manivelici xəstəliyi deyilən bir şey var da, böyüklük maniyası, natamamlıq kompleksi deyilən bir anlayış var. Və Maslow'un tamamilə düz vurğulayır ki, ehtiyaclar piramidası var. O piramidanın bir pilləsində də özünü aktuallaşdırma tələbatı durur. İnsanlar sanki özlərinin digər sahədə çatışmazlıqlarını bu belə tipli törənlər vasitəsilə nörtbarsızdır eləmək istəyirlər və kompensasiya eləmək istəyirlər. Amma bütövlükdə biz baxanda, bugün Azərbaycan toylarına baxanda, mən cəsarətlə deyə bilərəm ki, bugünkü Azərbaycan toyları Azərbaycanın milli mənəvi əxlaqi dəyərlərindən çox uzaqlaşır.
formalaşıb. Bugün Azərbaycan toylarına baxanda daha çox əcnəbi dəyərlər görürük biz burada. Hətta diskoteka zallarını xatırladır sanki. Hansı ki, bizim klassik toylarımızda milli mənəvi əxlaqi dəyərlər ehtifa olunurdu və sosial varislik vasitəsilə məhz toy törənləri və digər törənlər vasitəsilə nəsildən nəsilə ötürülürdü. Ancaq bugün bizim toylarımızda A'dan Z-yə hamısı əcnəbi adətlər, hətta musiqi və kontentlərə qədər biz baxanda görürük ki, toylarımız milli kimliyimizdən xeyli uzaqlaşmış kimi görsənir. Və bugün rəqəmsal bir cəmiyyətdə yaşayırıq. Çox əfsuslar olsun ki, bugün məhz rəqəmsal cəmiyyətin də gətirdiyi bəzi elementlər var ki, o da Azərbaycan milli klassik toylarımız ki var və eyni zamanda digər törənlərimiz ki var. Bax, bu törənlərə də şübhəsiz ki, əcnəbi çalarlar qatır və milli mənəvi əxlaqi dəyərlərimizdən bir qədər uzaqlaşmış kimi görsənirik. Yenə qeyd edirəm, toylardır, mərasimlərdir. Bunun biz Azərbaycan milli mənəvi dəyərlər tarixinə boylananı da görürdük ki, burada daha böyük paylaşma mədəniyyəti var idi, dəstək mədəniyyəti var idi. Ancaq indi sanki insanlar, bax, bu toy və digər mərasimlərdə elə bir ki, zərər görmüş kimi çıxır, zərər görmüş vəziyyətində çıxır. Təsəvvür üçün, mərasim gedir, mən müqayisələr aparmışam, daha doğrusu araşdırmalar aparmışam, İran, İraq, Türkiyə və digər müsəlman ölkələrində mərasim zallarına, məsələn, baxırıq necə keçilir. Heç mərasimlərdə bizim qədər, məsələn, mərasim zallarımızda verilən xərclər həmin ölkələrdə yoxdur. Yəni, heç İslamda da əslində bu nəzərdə tutulmayıb. İhsan və digər ağır məqamlar var. Hansı ki, Azərbaycan... Yenə bir öhdəlik yoxdur, bəli, İslamda. Xeyr, xeyr, yoxdur. Və biz baxırıq ki, amma bu günlər sanki dəbdəbə xatirinəmi və yaxud da ki, mərasim və şallıq saraylarının merkantil maraqlarına xidmət edən bir yarış təşkil olunub və insanlar bununla xəbərsiz kimi özləri də bilmədən körtəbi şəkildə qoşulublar bu yarışa. Kim daha mötəbər mərasim keçirdi, kim daha dəbdəbəli toy keçirdi və biz baxanda da hətta görürük ki, əslində toy və digər mərasimlərdə insanlar alçaldılmış və təhqir olunmuş duruma düşür. Müqayənə gəlir, fonoqramma oxuyur və qısa zaman kəsiyində həndəsi bir məbləğ götürür, çıxır, gedir. Və insanlar özlərinə bir anlıq sual verməlidir. Niyə bu xərci qoymalıdır bu toya? Niyə bu xərci, halbuki xatırlayırsınız, Azərbaycan klassik toyları var idi. Aşıqlar dəvət olunurdu, canlı musiqilər gəlirdi və eyni zamanda bundan kifayətlənmirdi. Üzər müəllim, onlar da kifayət qədər bahalı gəlirdilər. Yəni, ucuz gəlmirdi. Bahalı, bahalı, bahalı olsa da. Mən qorxuram nədən, Üzər bəy. Sizin pozisiyanız, aydın pozisiyadır, məntiqli pozisiyadır, amma biraz təhlükəli pozisiyadır. Niyə? Toy biznesi, kreativ biznesin bir növü olaraq bizdə çox sürətlə inkişaf edib. İnsanlar milyardlar veriblər, şadlıq sarayları tikiblər. Həmin şadlıq saraylarında bizim işsiz tələbələrimiz gedib pul qazanır. Aşpazlarımız, qab yuyanlarımız, fonoqramçılarımız və s. və yaxın. Hafizə, parki, böyük, bəli, taksi, kamera çəkən, foto çəkən, hamı orada işləyir. Bəli, biz başa düşməliyik, əvvəlki kimi zavodda bu qədər adam işləməyəcək. Yox deyə, bilirsinizmi? Amerika ağlayır ki, süni intellekt gəlib, robotlar gəlib və bununla avtomatlaşma bütün iş yerlərini ixtisar edir. Həmin adamları ixtisar olmuş insanlara ya 4 günlük iş günü, ya 3 günlük təklif olunur, ya da ki, xidmət sahələrinin inkişafı təklif olunur ki, bu insanların başını orada qatar, onlar öz ailələrinə çörək apara bilsinlər, düzdürmü? İndi bir şey fikirləşək, təbii bir təkamül yolu var da. Əgər bu fikirlə baxsaq, onda bizdə qadın toyu ayrı olmalıdır, kişi toyu ayrı olmalıdır. İslami düşüncədə, Azərbaycan mental dəyərlərinə görə kişi qadın toyunda məclisində iştirak edə bilməz. Yadınızda da bu olmasın, o olsun filmində pərdə çəkilmişdi. O razıydı da, indi onlar ayrı-ayrı eləməmişdi. Və eyni zamanda, mən bitirirəm fikrimi, və eyni zamanda biz fikirləşməliyik. Əgər çadır toyu, mağar toyu etsək, Bakıda olsun da tıxaclarda, düzdür mü? Tıxacların qarşısı alınmaq üçün biz 20 il bundan qabaq dedik ki, şadlıq evi edin. Hətta indi yas mərasimləri üçün də ayrıca mərasim evləri də var. Və bunlar insanlar elə belə etmirlər. İqtisadi cəhətdən fikirləşirlər, sosial cəhətdən, mədəni cəhətdən fikirləşirlər və mən bir məsələyə də razı deyiləm ki, bizim toylarımız həddindən artıq əcnəbiləşib. Yox, toylarımız sadə Siz razısınız o toylara? Məhəbbətdə razıyam. Gözəllikdir də, nə idi ki, gəlirdilər, yiyirdilər, içirdilər, sonra bir-birini bıçaqlayırdılar, çıxıb gedirdilər. Nəsillər dalaşırdı, düzdür mü? Amma indi o yoxdur, çünki kameralar var, mühafizə xidməti var, eyni zamanda mədəniləşmə var və insanlar bir-birinə toxunanda, hətta kişi ilə qadın rəqs edəndə, digərinə toxunanda, heç kim bunu pis mənada qəbul etmir.
Rahatsız mı? İndi toylarda çok az insanlarda olur ki dava olsun. Buyurun Üzeyir Bey, de cevap isteyeceğim ama Müsait Hanım. Ben yani her ikisini dinledim. Doğrudan da her iki yani farklı farklı. Dava birazdan başlayacak. Estağfurullah. Biz yani bence debat değil burada. Dövüş yani sadece söhbet ediyoruz. Yani debatları severim aslında ama haklı debatlar olsa elbette ki diskusiya daha güzeldi bence. Ben bir şey vurgulamak istedim ki ben yani tanıyanlar bilirler. 16 ildir ben konsultant kimi yani faaliyet gösteren psikolog kimi ve benim kabulümde toydan sonra əziyyət çəkib və boşanma həddinə çatan çoxlu cütlüklər var. Mən özüm cütlük terapistiyəm. Və son axırıncı durumu mən sizə deyim ki, son durumda necə idi? Deməli, bir il bundan öncə, yəni əslində normalda biz yəni anonimliyi qoruyuruq. Əlbəttə ki, ad burada çəkilmir. Sadəcə bir hadisə kimi deyirəm sizə. Bir yəni müraciətlərdən birini sizə deyirəm. Bir il bundan öncə toy eliyiblər, qızla oğlan birləşiblər, yəni evdə alıblar, toy da eliyiblər və fikirləşiblər ki, qız fikirləşib ki, yəni mənim yoldaşımın evi olmasa ailəm məni ona verməyəcək, ipoteka ilə ev götürək, deyərik ki, oğlan evidir. Məcburən, çünki yaşları keçir, evlənmək istəyirlər və bunu da eləyiblər. Və axırda da oğlan deyib ki, gəl toyumuzu da gözəl eləyək, bahalı yer də eləyək ki, çoxlu pul ora yazdırsınlar. O pulla da biz gedərik, onu ödəyək. Siz təsəvvür edin ki, bu dəqiqə maşında əldən çıxır, evdə əldən çıxır və boşanma həddindədirlər artıq. Baxın, mən onlarla məsələn cütlük terapisti kimi işləyirəm və axırda mən onlara nə dedim? Baxın, nələrdənsə imtina edəcəksiniz. İstədiyinizi elədiniz, çatdınız da istədiyiniz yerə, bizim efirdən öncə danışdığımız məsələ. O yerə gəldik, çatdıq ki, arzularınız həyata keçdi, toyunuzu elədiniz, çox gözəl oldu, dəbdəbəli oldu və qonşudan qalma geri məsələsində həyata keçirdiniz və iki gənc bunu elədi, bu da gözəldi, amma bu dəqiqə boşanmamaq üçün nə edə bilərik? Bu dəqiqə biz onun üzərində işləyirik və çox şükür də əla da gedir. Amma bir məsələ də var. Mən müasir toylardan danışanda bir məsələni də qeyd eləməliyəm, müsbət tərəfi. Mən ancaq mənfi tərəflərdən danışa bilmərəm, çünki ən azından pozitiv psixoterapiya ilə də məşğulam. Pozitiv tərəfi nədir? Toylarda mən çox qururla, yəni mən toylara son vaxtlar çox getmirəm açığı, o səslər və s. özümün əsəbimi qorumaq üçün açığı deyim ki, çox da getmirəm, bacardığım qədər. Amma bir məsələ var orada ki, müharibə bitəndən sonra xoşuma gələn və mənə həqiqətən də ləzzət edən bir səhnə var ki, şəhidlərin ruhu üçün biz ayağa dururuq, bax bu mənə çox xoş gəlir həqiqətən, düzdür, bəziləri bundan razı deyil, amma mən razıyam, nə üçün? Çünki ən azı toyda belə, şənlikdə belə biz xatırlamalıyıq ki, nəyə görə bu zaldayıq biz, kimin xatirinə biz bu zaldayıq, kimin əziyyəti ilə biz bu zaldayıq və himnimizi səsləndirirlər, bu mənə çox xoş gəlir həqiqətən və Qarabağ Azərbaycandır musiqisini çox vaxt rəqs olaraq görürəm mən orada və ilk rəqs, o belə deyim də bayrağımızla rəqs olur və s. mən də biraz patriot olduğuma görə bu tərəflərini sevirəm, amma düşünürəm ki, məncə biraz inteqrasiya eləmişəyidir mənim, o da olsun, bu da olsun, amma o olsun, məncə milliliyi qoruyaq. Üzeyir bəy, sizin cavabınız çox maraqlıdır ki, Aydın xanım deyir ki, əslində bu qlobalaşan dünyada o çox gənclərin zövqlərinə xitab edən mahnıların səslənməsi, işıqların sönməsi, xüsusi effektli led işıqların yanması bildim onu nəzərdə tutursun. Normaldır. Siz niyə bəyənmişsiniz? Mən o maraqlı. Bilirsiniz, mənim düşüncəmə görə toylar, mərasimlər, bayramlar, bunlar cəmiyyətin sosial xarakterini özündə ehtiva edir və həm də milli mənəvi dəyərlər daşıyıcısı kimi, milli mənəvi dəyərlərin təzahir platforması kimi milli identikliyi ilə bağlı məsələdir və buna görə mən tərəfdarıyam ki, bizim toylarımız, mərasimlər, bayramlar və milli bayramlar sosial varisliklə nəsildən nəsilə ötürülsün və təsadüfi deyil ki, bəzi texnologlar var ki, əcnəbi texnologlar var, siyasi texnologlar var ki, kültürəl instrumental alətlər vasitəsilə o ya digər cəmiyyətin sosial xarakterinə təsir göstərmək istəyir, onların milli kimliyinə təsir göstərmək istəyir, milli identikliyə təsir göstərmək istəyir, ənənəvi cəmiyyətlərin əsaslarını sarsıtmaq üçün bu törənlərə qatqı qatmaq istəyirlər. Misal üçün xatırlayırsınızsə, bəzi bayramlar var ki, Azərbaycan və digər cəmiyyətlərə sırınmaq istəyirlər. Bu deməli bayramları, hansı ki o bayramlarda həm də bir misyonerlik subliminal mesajları var. Misal üçün Halloween bayramı tipli bayramlar ki var. Onların bu günləri işbazlar, onların aksesuarlarını satırlar, əşyalarını satırlar, onları təbliğ edirlər. Çünki işbazların işinə yarayır merkantil maraqlarına. İşbazlar, bəli, bəli, bəli. Çünki bəli, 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 bunlar var. Bunlar var və ona görə biz çalışmalıyıq ki, həm toylarımız, həm adət-ənənələrimiz, deməli mərasimlər, eyni zamanda bayram, milli bayramlar
varımız qorunsun. Çünki milli kimliyi təsbit edən, milli kimliyə xidmət edən bu törənlərin biz konservativ yanaşmasaq, mühafizəkar yanaşmasaq, güman edirəm ki, Azərbaycanın gələcəkdə orta və uzaq perspektivdə milli kimliklə bağlı sorunları, problemləri ola bilir. Ona görə çalışmaq lazımdır ki, toylarımıza da biraz həssasiyyət nümayiş elətdirək. Mən tərəfdarıyam. Bəli, biz təcrid ölkə deyirik ki, biz qlobal dünyaya açılmışıq, açıq cəmiyyət və şübhəsiz ki, mədəniyyətlərin dialoqu var. Eyni zamanda mərasimlər səviyyəsində də, törənlər səviyyəsində də. Ancaq bu o anlama gəlməməlidir ki, biz hansısa bir əcnəbi dəyərlərə, bir acgözcəsinə meyillənməliyik və mənim xatırımda da Hüseyin Cavidin Topal Teymur əsərində də belə bir maraqlı məqam var. Deyir, cəmiyyət, qəribə cəmiyyəti deyir, həmişə kənardan gələn səslərə tez qaçır, tez meyillənirlər və bu çox əslində həm də qorxulu bir tendensiyadır. Bizim cəmiyyət həm də elə bir coğrafi bölgədədir, elə bir mədəniyyət qovuşmasındadır, elə bir tranzit ölkəyək biz həm də. Biz buna biraz diqqətli olmalıyıq, çünki bizdə mədəniyyətlər, dini, konfessional sistemlər, mədəniyyətlərin dialoqu daha çox fokuslandırığı bir coğrafiyadır. Məkanda. Ona görə maksimum çalışmalıyıq ki, biz bu immunitetimizi gücləndirmək naminə, milli immunitetimizi gücləndirmək üçün məhz toylarımıza, mərasimlərimizə, bayramlarımıza, bax bu deməli, sözün pozitiv konservatizmi qoruyub saxlamalıyıq. Çünki əks təqdirdə biz əriyə bilərik, əslində dünya əridici bir qazandır, tiyana bənzəyir və biz bu milli kimliyimizi, milli adətənlərimizi, toylar və törənlərimizin, klassik dəyərlərimizin qoruyub saxlamasaq, güman edirəm ki, bizim imzamız imzalar içində unudula bilər. Bu olmasın deyə bir çalışmalıyıq ki, həm də toylarımız vasitəsilə. Bir də ki, biz bugün daha çox fokuslanmalıyıq toy iqtisadiyyatına, toyda israfçılıq məsələsinə fokuslanırıq. Mən yenə də qayıdıram o məsələyə ki, toyu toy sahibi diktə etməlidir. Stolu toy sahibi diktə eləməlidir. Restoran Amma, sahibi yox. Bəli, işbazlar olan, deməli, şaldıq sarayları yox. Bir müddət şaldıq sarayları bumu yaşandı. Kütləvi, sürəkli bir şəkildə şaldıq sarayları yarandı. Düzdür, şaldıq sarayları çox olduqca əslində rəqabət mühiti olur, rəqabət mühiti formalaşır. Ancaq necə onda, əgər şaldıq saraylarındakı qiymətlər, menyu, əgər insanların istehlak səbətinə uyğun olsaydı, insanlar bu günləri həmin zalları arendaya götürmək haqqında düşünməzdilər. Yaxud bağ evlərində toya meyillənməzdilər, yaxud çadır toylarına meyillənməzdilər. Demək ki, tələb təklif məsələsində bir qədər şaldıq sarayları düşünməlidir. İnsanların istehlak səbətlərinə uyğun olaraq düşünməlidir. Aynen. Əlbəttə, cəmiyyət belə deyək, hamısı kasıblardan ibarət deyil. Zənginlər də var, sahibkar zənginlər var, elitar zənginlər var. Ancaq təbii ki, insanlar həm də örnək olaraq o elita və həm də sahibkarlar, iş adamları təvazökar toy keçirmə örnəkləri göstərməlidir. Sadə orta statistik adamlara ki, sadə adamlar da onlardan baxıb örnək götürsünlər ki, təvazökar toy keçirsinlər, təvazökar mərasimlər keçirsinlər. Baxırsınız, mərasimdir, təsəvvürsün, ölüsü qalıb bir tərəfdə heç bilmir ki, qonaqları necə yola salsın. Halbuki əvvəlki ənələrimizdə nətər var idi? Əvvəlki ənələrimizdə mərasim, deməli, hüzrü düşmüş insan ümumiyyətlə iş görmürdü. Qonşu, baca, hampa gəlib ona kömək edirdi, onun yeməyini bişirirdi və dəstəyini verirdi. Gəlin, bugün görə həmin adətənlər yaşayırmı? Amma həyat dəyişir. Həyat dəyişir. Bayaqdan o qədər super, əla müzakirə gedir ki, belə mən istəmirəm bu müzakirəni başqa bir nəyəsə dəyişəm, amma məcburam. Toy xərclərimizlə bağlı maraqlı bir araşdırmamız var, reportajımız var. Əməkdaşlarımızın, Həmidə xanımın və Elman bəyin sujeti var. O sujeti izləyək və sujetdən sonra davam eləyəcəyik müzakirəyə. Vaxtı ilə kasıb ailələrdə cehiz anasından qızına miras olaraq ötürülürdü. Qız doğulduğu gündən başlayaraq anası öz cehizindən qalmış əşyaları və çatmayanları yenidən alaraq əlavə edir, ayrıcı bir sandığa yığırdı. Eloba qaydasına görə cehiz əşyalarının çoxunu nişanlı qız özü hazırlayardı. Varlı ailələrdə isə cehizi yenidən toplayardılar. Cehiz əşyaları siyahıya alındıqdan sonra bədnəzərdən qorunmaqdan ötürü onları qırmızı qaytan və lentlərlə sarıyaraq cehiz sandıqlarına yerləşdirərlərmiş. Adətə görə qıza verilən bütün əşyalar onun şəxsi malı hesab edilir. Bəzən il içində həqarətlə deyilən cehizindən xeyir görməyəsin, yaxud cehizin qayıtsın kimi bəddualar hələ də yaşamaqdadır. Bugün dünyada ənənəvi cehiz hələ də mövcuddur. Lakin indi böyük hissəsini pul, yüksək məbləğlər, bahalı mebel dəstləri, xüsusilə avtomobil və mənzil tutur. Əvvəllər qız evi bu əşyaları oğlan evindən aldığı başlığın hesabına edirdi. İllər keçdikcə bu adətin forması dəyişməyə başladı. Hazırda başlıq o qədər də riayət edilən ənənə deyil. Əvəzində qız evi maddi durumu imkan verdi, vermədi, cehiz
ənənəsi ilə ayaqlaşmağa vadar olur. Aparılmayan cehiz də eləcə gəlin köçən qız üçün tənər rolunu oynayır. Mən bu evin gəlsiyəm. Ağasıyam, xanımıyam. Mənim bir sözüm iki olmalı. Onda mən bugün bu evdən çıxıb gedərəm. Qapı açıqdır, xoş gəldin. Mənə bax. Ərcgezivi diginin ki, onun 2 dənə maşın göndərsin. Sən getirdiyin cercezi daşıyıb aparsın. Gətirdiklərin bu deyil, atan-anan sənə nə verib ki, işlətdiklərinin hamısı mənim əşyalarımdır. Nəticədə isə cehiz aparan qızın atası borcda, cehizsiz qızsa qaynana hədəfində. Fasiləmiz bitdi, Space TV-də düzün sözünü izləyirsiniz, söhbətçiniz mənəm. Murad Əzimzadə bugün toy xərclərindən danışırıq. Biz niyə toylara çox pul xərcləyirik? Təkcə toylara deyil, nişana da, xınaya da, nə bilim, evlilik təklifinə də, nə bilim, həm ərasiminə də. Bir sözlə, bizim toylara xərclədiyimiz pul niyə çoxdur? Bunun səbəblərini araşdırırıq və studiyamızın qonaqları var. Kulturoloq, Qeyri-Hökumət Təşkilatı sədri Aydın Xan Əbilov, Ahəng Psixoloji Dəstək və İnkişaf İctimai Birliyinin sədri, Ahəng Psixologiya Rehabilitasiya və İnkişaf Mərkəzinin rəhbəri Vüsailə Əmir Aslanova, sosioloq Üzeyir Şəfiyev. Biz birinci hissəmizə bir çox məsələlərə aydınlıq gətirdik və sonda sujeti də izlədik. Yəni, bu toy ənənəsi hardan gəlir, necə gəlir, bu cehiz məsələsi müəyyən məqamlara toxunduq. İrəlidə daha bir araşdırma sujetimiz olacaq. Aydın xan müəllim, istərdim ki, bir münasibət bildirəsiniz. Üzeyir müəllim qeyd elədi ki, mən istəyirəm ki, milli adət ənənələrimiz qorunmaqla konservativ şəkildə mərasimlərimiz keçsin. İstər toy olsun, istər digər mərasimlərimiz olsun, konservativlik tərəfdarıdır Üzeyir müəllim. Və belə bir nümunə də var. Biz niyə 300, 400, 500 nəfəri bir zala yığırıq, böyük bir səsküyük, hamı yeyir, hamı oynayır, hamı yeyir, hamı oynayır. Buna münasibətiniz. Bu düzdür mü? Bunun sadə bir izahı var. İllərdir ki, biz bu barədə danışırdı, araşdırmalar eləyirdik. Sadə bir izahı nədir? Biz cəmiyyət olaraq sürət çıxartmağı xoşlayırıq. Yəni, heç kim özündən orijinal nəyəsə fikirləşmir. Aha, mən Üzeyir müəllimin toyunu gördüm, mənim bir toyum belə olmalıdır. Mən xanımın xınayatısını gördüm, övladını, mənimki də belə olmalıdır. Məsələn, biz tənbəlik. Biz kreativ düşünmürük və ona görə də bu problemlər yaranır. Halbuki, mən elə bu Space kanalında və digər telekanallarda da həmişə polemikalarda demişəm. Niyə Lənkəranlı 3 avtobus adam, öz yaxın adamlarına toyu eləməyin 400 nəfərlə. 400 nəfərə vecinə deyil, onun gələni 90%-i sizə qarğış edir. Çünki siz onun iqtisadi cəhətdən problem yaradırsınız. 100 manat, 200 manat toya salmalıdır, paltarını təzələməlidir, xanımlar hər gün bir paltar gelinlər, hər toya vəsait. Makyajı filan. Makyajı vəsait, taksi İrandan gələnlər var, xaricdən gələnlər var, taksi və nəqliyyat xərclərini də gəlsə üstə çox böyük bir məbləğ alınır. Toyun özünün və onun ətrafında olan məbləğlər. Mən demişdim, niyə Lənkəranlı Gəncəyə getməsin, Gəncədə keçirməsin toyunu? Niyə Naxçıvanlı gəlib Lənkəranda keçirməsin? Və xaricdə bu var. Məsələn, fikir verirsə, insanların çoxu gəlib tanımış ailələr Türkiyədə keçirdilər, Dubayda keçirdilər və yaxud Azərbaycanda da hətta bir toy mən görmüşdüm. Bu ənənəni yaratmaq lazımdır. Bu həm də daxili turizmin inkişafına səbəb olacaq və biz yeni biznes və büdcəyə yeni ödəmələrin görəcəyik. Amma indi baxın, əslində bir ara iqtisadi vəziyyət ağır idi, indiki kimi deyildi, hər kəsin altında xarici maşın deyildi, göydələnlərdə yaşamırdı, çadır evləri yox idi deyənə, xinayaqda ixtisar olundu, nişan ixtisar olundu, elçiləri birdən eylədilər və s. Oğlan toyu nə bilinə. Axı toy yalnız kişi toyu ilə bitmir, 3 gün gəlir, 40 gün gəlir, çilə çıxmalıdır, uşaq doğulana qədər əziyyət çəkməlidir valideynlər. Və bir də bunu bir dəfəli bilməli, toy gənclərindir, onlar nə cür istəyirlərsə də biz tabi olmalıyıq. Əgər yaşlı adamlar fikirləşirlər ki, bizdə problem var toyda iştirak edən zaman, həm iqtisadi cəhətdə, həm də səsküyə görə, onda zəhmət çəkin, şadlıq evlərində bir neçə zal olur. Toy edən zaman yaşlı adamlarınız çoxdursa, dəvət edirsə, onlar üçün ayrıca bir zalı və ailəli adamlar üçün, gənclər üçün ayrıca bir zal edin.
Məsələn, biz şənlik, bayram deyəndə ancaq mədəmizdə düşünürük. Ancaq mədəmizdə. Axı, indiki dövrdə yemək önəmli deyil. Sovet dövründə, ondan əvvəlki dövrdə necə idi? Biz fiziki əməklə məşğul idi, maşın yox idi, buradan Baksovetə qədər, içəri şəhərə qədər piyada gedirdi deyənə bizə yemək lazım olurdu, düzdürmü? İndi yediklərimiz osta piylənir. Toylarda baxın, salatdan başlayır, şirinləşdirici içkilər, alkoqollu içkilər, birinci, ikinci, soyutma, balıq, sonra da plov, sonra da dondurma, sonra da tort verilir. Mədə buna dözərmi? Ona görə də bizdə toylarımız həm də bu baxımdan problemdir. Əgər insanlar toy edən, heç kim şadlığı diktə edə bilməz ki, müddə bu, siz 100 manatlıq, 200 manatlıq, indi 500 manatlıq bilirsiniz ki, menyu var. Müddə bunu eləməlisiniz. Siz gəlirsiniz, təklif edirsiniz, bəyənmirsinizsə, biraz şəhərdən qırağda daha ucuz şadlığı evləri var, orada toy edə bilərsiniz. Məsələn ki, bax, sürət çıxarma bizi bədbəxt edib. Və kim sizə deyir ki, tutalım da hər toya ən bahalı müğənniləri çağırın. Hətta indi xaricdə də çağırırlar da, bilirsiniz də, bizim bu yaxınlarda Göyçayda bir hələ kiçik toy idi, sünnət toyuna yarım milyonluq bir müğənni çağırmışlar. Şəmkirə sünnət toyuna evri gündə işi çağırmışlar. Həmin şeydə, onu deyirəm də, bu nə deməkdir məsələn. Amma gəlin baxaq xarici bir çox ölkələrdə, həmin pulu onlar gedib qocala evinə, məktəblərin təmirinə və yaxud hər hansı bir digər hadisəyə sərf edirlər. Və yaxud Azərbaycan elə özümü də götür, mənim bacım öz qızını Rusiyada yaşayırlar olar, gətirib Lənkəranda ərə vermişlər. Mən onu bir ay başa sala bilmədim ki, bu qədər 50 minlik mebel lazım deyil, xəzilər lazım deyil. Ondan sonra o pulu verin, bir dənə mənzil alın iki otaqlı, verin uşaqlara. Uşaqlar ya kirayə qalacaqlar, ya özü yaşayacaqlar, özləri bilərlər. Biz toya iqtisadi cəhətdən düşünüb, mən etmirik. Biz sadəcə qonşu nə eləyib, aha, televiziyada nə göstərilir və s. Onu düşünüb eləyirik və ona görə də bu qədər problemlər yaşayırıq və bundan sonra da yaşayacaq hələ. Bundan sonra nə qədər ki, toya biz bayram kimi yox. Tutalım, rəqs meydanı kimi yox. Tutalım, keçmişdə necə idi? Çəmən zəmininin əgər iki od arasında romanını oxusanız, görəcəksiniz. Şuşada o bizim igidlərimizin göstərdiyi o qəhrəmanlıq vardı. O yerdə, Cıdır düzündə insanlar, valideynlər toylarda eləyirdilər. Toy zamanı isə digər valideynlər gəlib qızbəz bəyənirdilər və yaxud gələcək potensial kürəkənini orada seçirdilər. O var mı bizdə? Biz toyun ən gözəl cəhətlərini atmışıq qırağa. Ən mənasız tərəflərini inkişaf etdirir. Siz bilirsiniz ki, iki gəncin evlənməsi üçün indi biz dövlət olaraq narkoloji və sağlamlıq arayışlarını istəyirik. Yer gəmişəm, mən təklif eləmişəm bir neçə dəfə gəlmə də psixoloji arayış. Psixoloji arayış olmalı. Bu efirlərdə, bu studiyada dəfələrlə mən də demişəm. Siz də demişsiniz. İkisi var. Bilirsiniz ki, narkoloji sağlamlıq var, amma psixoloji yoxdur. Ən böyük problem psixolojidir. Artıq psixoloji lazım olur, o da səhvdir. Şey deyil, mən yer gəmişəm. İşdən keçirdim. Yekunlaşdırıram, nə demək istəyirəm. Biz bunu deməliyik və gənclərimiz də bunu deməliyik. Məsələn, keçmişdə evlənən zaman bəylə qadının fizioloji qüsurlarının olmaması ilə bağlı həmin hər iki tərəf hamamda gedirdilər, onları yoxlayırdılar. Bax, bu gözəllikdir, bunu eləyirikmi biz? Və yaxud biz çox vurduq, biz çox yengə institutunu məhv elədik də. Yengə institutu psixoloq deyildimi, seksopatoloq deyildimi? İnsanların mənəvi cəhətdən, sağlamlıq cəhətdən hazırlayırdılar. İndi baxın, niyə bizdə boşanma 60%-i keçir, niyə bizdə qısırlıq, yəni dünyaya uşaq gətirə bilməyən cavanların sayı 70%-dir, niyə 80-90% müalicəsiz uşaq dünyaya gətirə bilmirlər? Hamısı, bax, o bilgilər ki, vardı, Üzeyir bəy, siz, mən dəfələrlə demişəm, qədimdən gələn bilgilər vardı. İndi onu artıq elm təsdiqləyir. Təsəvvür etsinmi, mənim nənəmin dediyini, babamın dediyini indi Amerikada səhiyyə təşkilatları onu təsdiqləyir. Aydındır, vacib bir məqamlara toxundunuz, elə cehiz məsələsində də toxundunuz, elə araşdırma sujetimizi izləyək, sonra Vüsalə xanım sizlə, Üzeyir bəy sizlə də davam eləyəcəyik. Toy hər bir insanın həyatında bir dəfə yaşanır və həyatımızda çox önəmli olan bu mərasim ömür boyu xoş xatirələrlə yaddaşımızı izləməlidir. Bəs yaddaşlardan silinməyən toy etmək üçün nə etmək lazımdır? Ümumiyyətlə evlənmək üçün ilk addım nədən başlayır? Əlbəttə ki, elçilikdən. O bunu sevir, bu da onu, indi o bunu... Əşi, ikisi də bir-birini sevir. Hə də. Onsuz da qız köçəri quşdur. Qız ağacı, qoz ağacı. Qız yükü, duz yükü. Elə filmdə deyildiyi kimi, qız yükü, duz yükü deyib atalarımız. Digər atalarımız bu yükdən qurtulmaq ərəfəsində cehiz adlı bir yükün altına elə girirlər ki, qız öz qızını ərə vermək yaşına gələnə dək ata onun borcunu ödəməyə məcbur qalır. O ki, qaldı, bir toy nərsəyə gəlməsi üçün hər iki ailənin üzərinə düşən xərcə onu biz sizə araşdırdıq. Bir dənə gəlini köçürmək üçün nə qədər məbləğ lazımdır ki,
bütün cehizini alıb yığarsan. 1000 manata bütün cehiz, tekstil aid hər bir şeyinizi alıb çıxacaqsınız. Mən sizə 7 il bundan qabaq qiyməti məsələn 400 manat olan bir məhsulun hal-hazırda qiyməti 500-550 manat arasında dəyişir. Minimum 3000-3500, orta belə deyim də 10-15000, maksimum isə 20-25000 məbləğ olsa kifayət edir. Görünüşdə olsun, amma ki necə deyirlər, qiymət münasib olsun. Keyfiyyətə üstünlük verən yoxdur bizim məhsuldə. Bütün xalçalarınızı 400 manat civarında da əldə edə bilərsiniz. 1000 manat civarında da əldə edə bilərsiniz. O müştərinin zövqündən və fikrindən asılıdır. Valideynlər daha çox qiymətə üstünlük verir. Gənclərimiz keyfiyyətə bir də malın görkəminə üstünlük verir. Ən çox gənclərimiz özləri daha çox ürək bildirirlər. Bizdə ən çox xarici mal olduğu üçün, yəni yerli istehsal olmadığı üçün bizim modellər biraz fərqlidir, daha üstün gəlir qiymətləri, haradasa 10-15 min civardan qarniturlarımız başlayır, üzüklərimiz haradasa 1500-2000-dən başlayır. 500 manatdan nişan üzükləri başlayır. Toy dəstəri də sadə qızılla olanlar, yəni brilliant olmayanlar 1200-1300 manatdan başlayır dəstər, toy dəstəri. Orta brilliantla olanlar 2000 manat, 2500 manat arası dəyişir. Tam bahalılarda 4000-dən, 5000-dən başlayır toy dəstəri. Yəni hər qiymətə var. Burada yəni büdcəsi çatmayan mümkün deyil olmasın. Yəni çünki hər qiymətə var. Oğlan evi yəni 1000 manat deyək ki, 1000 manat üzük alsa, 2500 manat brilliantla əgər istəyirsə, 3500 manatla kifayət eləyir, tam qutara bilir. Beləliklə, istər qız evi olsun, istərsə də oğlan evi toy etmək üçün yetərincə xərç çəkir. Yük isə hər iki tərəfə düşür. Bəs o zaman belə bir sual ortaya çıxır. Toy edən zaman lazım oldu olmadı çəkilən bütün xərclər gərəklidirmi? Artıq hələ xərç çəkmək nə lazımdır ki? Evladdır da istəyir ki, yaxşı olsun. Hər istəyir oğlan evi, istəyir qız evi. Geyiz də elədir ki, nə alırıq, nə veririksə, sabah uşaqımızdan ötürü onlara bir rahatlıqdır. Qaçmayacaqlar, almayacaqlar, axtarmayacaqlar bir müddət. Ancaq da bir-birinə bəsdir, yoxdur, borca girim, kredit götürüm bankdan, onu eləyim. O düzgün deyil. Qızımın toyu təzəlicə olub, xaricdə yaşayır, biz orada toy elədik, Almaniyada. Orada belə qaydalar yoxdur, nə qızıl barədə, nə ev barədə, nə bilim, qab-qaşıq barədə. Onlar bir başqadılar. Nə biz tələb edirik ki, oğlanın evi olsun, nə oğlan tələb edir ki, nə bilim, mebel haranınki olsun. Yoxdur elə şeylər. 30-35-40 nəfərlik toy olur. Onu da yarısı Bakıdan getmişdi bizdən. Birisi onlar müxtəlif oyunlar keçirdilər, maraqlı olur, şərt dörü hamısı yedi, getdi oynamağa, yox. Bahalı müğənnilər nəyə lazım? Belə elə restoranların özündə olur da, yəni. Ondan sonra əlavə yeməklərdir, əlavə xərclərdir, əlavə foto şəkillərdir. Belə, məni məsələn qanə eləmir. Çox dərinə borca girməsinlər, xərcə girməsinlər. İndiki elə zamanədir ki, güclə adam özünü dolandırır. Çox indi bu dəqiqə görürsən ki, razılaşırlar ki, qızıl gətirməklə ged o sarı şeyli bu çıxış. Prosto şeylərdən al ki, qocamaz gördün ki, qızıl. İsrafçılıq çoxdur qarış. Salatlardır, nə bilim mən. Artıq olar valla. Cavan vaxtı hamısı elə olur da, biraz o toyu ki, pulun axırda verirlər, onda çətinlik çəkirlər. Birin köçmüşəm, qızım var, bir oğlum var. 20000 manatdan yuxarı olur. Artıq məqamlar çoxdur, amma yəni gənclər də başa düşmək olar. Ömürdə bir dəfə olan şeydə onlar hər şeyin ən gözəlini istəyirlər. Məsələn, fotosesiyadır və yaxud zalların bəzədilməsidir. Belə şeylərin əleyhinə deyiləm. Amma yəni artıq xərc, məsələn, yeməkdə də çox artıq israfçılıq olur. Bu sözün əsl mənasında israfçılıqda. Nə qədər bir şey var stol, süfrədə. Lazım deyil o qədər yemək. Bir də bizim ədəddir, düz dönmək. Çox xonçalar gedir, lazımsız şeylər gedir. Bahalı maşınlar, kateçlər. Biraz müasirləşmək lazımdır. Mentalitetimiz biraz zagrujanlıdır bizim. Ədətimiz çox xərçlidir. Adətimizdir deyib yan keçə bilmirik. Sözün əsl mənasında bizə toy tutan toylarımız adətimizə olan aşırı hörmətdənmi, yoxsa qonşudan geri qalma adətimizdəndimi deyə bilmərik. Onu deyə bilərik ki, adətləri adət etməyi adətimizdir. Qısaca etdiyimiz araşdırmadan belə qənaətə gəldik ki, toylarda yol verilən israfçılığın zərəri hər kəsə dəyir. İstər toy edənə, istər toya gedənə, istərsə də toy edilənə. Nə bahalı daşqaşlar, nə kreditlə alınan cehiz, nə də ki, dəbdəbəli toy mərasimi xoşbəxtlik sığortasıdır. Bəli, heç bir dəbdəbə, heç bir bahalı toy, heç bir rəkli kağız xoşbəxtlik sığorta eləmir. Xoşbəxtlik vəd eləmir. İnsan gərək xoşbəxt olmaq üçün başqa bir
nələrsə göstərsin, xarakter göstərsin, nə bilim, sevgi göstərsin, səbir göstərsin, təmkin göstərsin və s. Beyləxır, həm də bir mədəniyyət, bir elm göstərməlidir. İnsanın elmi, mədəniyyəti olmasa, o heç vaxt öz səbirini, təmkinini də işə sala bilməz deyə düşünürəm. Müsahilə xanım, necə fikirləşirsiniz? Biz bahadır deyirik, amma bahad dediyimiz, tənqid elədiyimiz şeyləri də öz həyatımızda tətbiq eləyirik. Düz deyə, indi mən də baxıram, deyirəm ki, bu toy israfdır filan. Amma eyni şeyləri içi özüm qarşıq, özüm də eləmişəm. Bəli. Biz bahadır deyirik, amma sonra da bahadır dediyimiz, bəyənmədiyimiz şeyləri də icra eləyirik. Bu nə ilə bağlıdır? Bilirsiniz, necədir? Mən bayaqdan dinləyirəm, həqiqətən çox gözəl söhbət gedir burada. Amma nədənsə o söhbətin içindən söhbət çıxır da, belə deyim. Və nə düşündüm? Biz belə danışdıqca həqiqətən də gəncləri qaçırda bilərik. Yəni, Aydın xan mənim də çox gözəl dedi ki, yəni, qaça bilərlər evlilikdən və qaçırlar da. Mən birinci nəyi demək istəyirəm ki, ilk etap nədir? Sevgi etapıdır. Elə biz bundan əslində başlamalıydıq. Nədənsə başlamadıq, amma mən buradan başlayacağım indi. Yəni, bunlar bir-birini sevməlidirlər ki, birinci. Bir-birlərinə nələr verirlərsə, ondan qanə ola bilsinlər. Əsas məsələ budur. Baxın. Sala xanım 21-ci əsrdir, ya sevgi əsri deyil. Yox, xeyr. Mən heç vaxt ondan razı deyiləm. Mən ondan razı deyiləm. Baxın, mən çox xahiş edirəm. Sevgi ən böyük problemdir. Baxın, indi mən sizə bir şey deyəcəm. Mən psixoloqam, 16 ildir, yenə də vurğulayıram. 16 idi, mənim 37 yaşım var. Və mən psixoloq olma səbəblərimdən biri sevginin ölməməsinə çalışmağımdır. İnsanlar arasında bir-birini sevməyi, yəni öldürməsinlər. Və elə bir hərəkət elə ki, hələ də insaniyyətin ölmədiyinə inanaq. Mən şəxsən bu strategiyayla gedirəm. Və birinci, bunlar bir-birini sevməlidir ki, onun ona verdiyi adi, nazik üzüyü belə qəbul edə bilsin. Əsas məsələ buradadır. Və orada artıq nə pul, nə o dediyimiz o karvanlar, gözəl xonçalar və s. önəm daşımayacaq. Baxın, sevən bir cütlükdən soruşun, səni hara apardı ilk dəfə evlilik təklifinə? Deyir ki, heç nə, elə bir yerdə gəzirdik, birdən-birə gördüm ki, işıqlar yandı, dostları əlində kamera bizi çəkir, telefonla bizi çəkir və əyildi, mən barmağıma o üzüyü taxdı. Bilirsiniz nə qədər xoşbaxt oldum? Diyan xanım da var. Çünki o mühafizəkardı, ona o çağırdı. Yox, yox, mən yəni mütləq şəkildə, bilirsiniz nə demək istəyirəm? Yəni, həqiqətən, zarafat bir kənara qoyaq, zarafatı bir kənara qoyaq. Evlənmək üçün az pul da ola bilər, orta bizim pulumuz da ola bilər, çox pulumuz da ola bilər. Əsas məsələ, həqiqətən də mənim, yəni, böyüklərimin mənə dediyi şeyləri mən deyəcəm. Mənim öz, yəni, aləmin, valideynlərimin dediyi sözü mən burada deyəcəm ki, gətirilən şeylərə baxma, sənə qoyulan hörmətə bax. Həmişə o söz bizə evdə deyilib, həmişə o sözlərlə böyümüşük. Bunlar hamısı boş şeydir, əsas evlilikdən sonraki vəziyyətdir. Əgər mən sizinkilər, bizimkilər məsələsinə keçəcəmsə, səninkilər mənə bunu gətirdi, mənimkilər sənə onu eləmədi, amma səninkilər yaxşı süfrə açmadı, mənimkilər yaxşı qızıl gətirdi məsələsi ilk gündən başlayacaqsa, bu ailənin onsuz sonu olmayacaq. Mən bunu əminliklə sizə deyirəm. Ona görə də əvvəldən bunlar bir-birini sevməlidirlər ki, həqiqətən də sənin anan mənə bunu dedi, obrisinin atası buna onu dedi, məsələlər də yığışdırılacaq ortadan. Çünki sevgililər bir-birini qoruyacaqlar ki, hər yerdə də problemləri olmasın, toyda da problemi olmasın və əgər qızla oğlan özü deyir ki, mən istəmirəm dəbdəbəli toy, ay ata, ay ana, mən istəyirəm ki, normal bir toy olsun və o toya çağrılanlar, siz çox gözəl bir şey dediniz, bəyəqlarım ki, 90%-ə oru ürəksiz gəlir. İnanın ki, indiki halda kimə dəvətnamə gəlir, deyir, ay da sənə də dəvətnamə gəldi, yəni istəmirlər dəvətnamə gəlsin. Toy faizsiz kredit kimidir? Eynən, ona görə də az adam olsun, həqiqətən, mən tərəfdarıyam nəyin, açığı, yəni bir psixolog kimi nəyi demək istəyirəm. Birinci etap sevgi üzərində qurulsun. Məntiq öz yerində, məntiqsiz onsuz da olmaz. Məntiqlə ürək bir-birinə əl verməlidir. O şəkildə də var internetdə ki, yəni sevirəm o şəkili. Ürəklə beyin bir-birinə əl verməlidir. Biz buna emosional zəka deyirik yeri gələndə, psixoloji dildə desək. Birinci sevgi, ikinci hörmət, üçüncü valideynləri araya qatmadan öz aralarında problemləri həll etməyə bacarmalıdırlar və o bir ilki nişanlılıq dövrü var, simvolik bir ildir. Və orada yazılmayan qayda qanunlar var. Onları öyrənməlidirlər. Bir-birinin sevgi dilini öyrənməlidirlər ki, toyda da mən belə istədim, sən belə istədin, axırda toyu ayrılırlar, qız toyu ayrı, oğlan toyu ayrı, yox. Biz nə istəyirik? Evlənmək istəyirik. Nə üçün evlənirik? Xoşbəxt olmaq üçün evlənirik. Məqsədimiz, hədəfimiz bəlli olmalıdır. Onda inanın, ortalıqdakı o xərclənən pullar da gözə görsənmir. Az pula xoşbəxt ola da bilirik. Necə ki, bəzi cütlüklər gedirlər piknikdə xoşbəxt olurlar, bəziləri isə teleqüllədə belə xoşbəxt ola bilmirlər. Mən bu məsələni demək istəyirəm sizə və son yekunum odur ki, sevgi üzərində olsun hər şey. Hər şey sevgi ilə olsun.
olsun və valideynlərimiz də başa düşək ki, onlar əziyyət çəkirlər. Bəli, bizim üçün hazırlaşırlar, amma bizim digər evdə övladlar da var axı. Obşların da həyatlarını biz təmin etməliyik. Və bir də əsas məsələ ev məsələsi. Mən bunu mütləq vurğulayıram ki, oğlanlar mümkün qədər pul qazandıqca ev almağa çalışsınlar ki, çünki iki ailə bir yerdə ailə ola bilmir bəzən. İndiki dövrdə müasir dövrdə problemimiz budur. İnanın ki, və bir ildən sonra bəli, uşaq olandan sonra onsuz da mən həmişə deyirəm ki, uşaq olandan sonra özləri köçürlər qaynananın evinə. Niyə köməklik lazımdır? Çünki yəni bunu vurğulamaq istəyirəm. Təşəkkür edirəm. Çox əla məqamlara toxundunuz. Üzeyir bəy, mənə maraqlı olan bir neçə detal söylədilər ekspertlərimiz. Birincisi, gənclər evlənməkdən həqiqətən mi qaçırlar? Bir sosioloq kimi necə fikir bildirə bilərsiniz buna? Və gənclərin evlilikdən qaçma səbəbi toylarımızın, o toya qədərki prosesin bahalı olmasıdırmı? Bəli, əgər bir statistik qiymətləndirmə aparsaq, görərik ki, son bir neçə ildə Azərbaycanda nikah müqavilələrinin sayı, yəni evlənilərin sayında azalma dinamikası müşahidə olunur. Elə bu ilin 9 ayının statistikasına baxsaq, görərik ki, təqribən 36 min, deməli 651 nikah müqaviləsi bağlanıb, 15.964 boşanma statistikası var. Bu artıq kifayət qədər ciddi statistikadır. Yəni biz görürük ki, yəni nikah müqavilələrinin bağlanmasında xeyli azalma dinamikası var. Amma bunun çoxlu səbəbləri var. Bunun səbəblərindən biri budur ki, Azərbaycanda bütövlükdə gənclərin sayı azalıb. Ölkə əhalisi içərisində gənclərin saldosu azalıb. Belə ki 10 il qabağa gəlir. Azərbaycanda gənclərin saldosu ölkə əhalisi içərisində 29-30% təşkil edirsə, bu gün baxırıq Azərbaycanda gənclər 21-22% təşkil edir təqribən. Bu bir. İkinci, xaricə təhsil və karyera məqsədi ilə gedən gənclərin sayında artım dinamikası var. Eyni zamanda əvvəl gənclər tutalım ki, əvvəl belə deyək də belə bir stereotiplə yanaşırdılar ailə qurmağa, tez evlənəndən tez duran udar yanaşması vardı. Ancaq bu günlər gənclər əvvəlcə təhsil almaq istəyirlər, karyera qurmaq istəyirlər, mənzillənmək istəyirlər, sonra ailə qurmaq istəyirlər. Bu da şübhəsiz ki, nikah müqavilələrinə təsir göstərir. Bir də boşanmaların statistikasının çoxluğu gəncləri hüşniyə salır. Gənclər qorxur. Gənclərdə öz güvəni azaldır. Gənclər sanki ailə münaqişələri, boşanmaları görür və fikirləşirlər ki, bunlar da boşana bilərlər deyə qorxu var. Eyni zamanda toy xərcləri, toy israfları da şübhəsiz ki, gəncləri bəzən nikah müqaviləsindən toydan çəkindirir və bax bu məqamda var. Digər bir məqam odur ki, məsələn Asiya ölkələrində, özəlliklə də Çində, Yaponiyada subaylıq sindromu deyilən bir sindrom yayılıb gənclər arasında. Çünki gənclər daha çox sosial şəbəkələr üzərindən bir-birlə ünsiyyət ehtiyaclarını təmin edirlər deyə real həyata köklənmirlər və orada hətta bax buna görə bir demoqrafik problem yaşanır. Gənclər evlənmək istəmirlər. Deməzdim Azərbaycanda analoji sindrom var, amma Azərbaycan da qlobal dünyanın bir parçasıdır. Olsun ki, Azərbaycanın da bu domino effekti ilə təsir göstərə bilir. Yəni bu gün bizdə də əlbəttə ki, Azərbaycanda da gənclər baxırıq evlilik yaşı artıb. Məsələn, oğlanlar arasında 30-35 yaş, qızlar arasında 24-25 yaş. Biz görürük ki, bəli, bu statistikada, bax, belə bir statistika bizi. Bu nə deməkdir? Bu o deməkdir ki, Azərbaycanda orta perspektivdə təbii artımda problem yaşana bilər. Necə ki, artıq Azərbaycanda təbii artımda enmə və ləngimə dinamikası var. Misal üçün, 2023-cü ilin statistikasına baxanda biz görürük ki, 2022-ci ilə nisbətən Azərbaycanda təbii artım təqribən 15% aşağı düşüb. Yəni, bu artıq kifayət qədər sos siqnalı çalır. Və bu nə fəsad verə bilər? Bu isə o deməkdir ki, Azərbaycanda əhalinin orta perspektivdə qocalma prosesi ola bilər. Hətta mən deyərdim ki, bu gündə artıq sos siqnalı var. Çünki Azərbaycanda son 22 ilin statistikasının təhlili göstərir ki, Azərbaycanda əhalinin sayı 26.44% artdığı halda, amma ahılların sayı 99.4% artdı. Bu isə o deməkdir ki, ahılların sayında gənclərə nisbətən artım dinamikası var. Və Azərbaycanda həm də qocalma, əhalinin qocalma sindromu onda özünü göstərir ki, bilirsiniz ki, beynəlxalq meyyara görə əgər ahılların çəkisi ölkə əhalisi arasında çəkisində 7-8%-dən çoxdursa, bu artıq qocalma sindromundan xəbər verir. Bizə baxırıq. Bizdə Azərbaycanda sosial xidmət haqqında qanunda ahıl yaşı düzdür, 70 yaş göstərilir. Ancaq 65 yaşda artıq pensiya yaşıdır. Amma pensiya yaşı olan əhalinin sayı ölkə əhalisi içərisində təqribən 11%-dən çoxdur. Bu da o anlama gəlir ki, bəli, Azərbaycanda orta perspektivdə və əhalinin qocalması ilə bağlı artıq bir siqnal var. Bu olmasın deyə demoqrafik siyasəti təşviq etmək naminə hesab edirəm ki, gənclərin mənzil məişət şəraitinin haqqında düşünmək lazımdır. Yəni, məsələn, qardaş Türkiyə Respublikasında çox maraqlı bir örnək var. Ailə və Gənclər Fondu yaradılıb. Həmin fond güzəşt şərtlərlə, yəni faizsiz kreditlər verir gənc ailələrə və 4 ildən sonra gənc ailələr onu hissə-hissə güzəştli şərtlərlə ödəməyə başlayır. Çox yaxşı olar ki, Azərbaycanda da analoji layihə
layihə tətbiq olunsun. Düzdür, Azərbaycanda güzəşli mənzillər fondu var, ancaq bu gənclərin, gənc ailələrin bəlli bir kateqoriyasına əhatə edir. Bütün gəncləri və gənc ailələri əhatə eləmir. Çox yaxşı olar ki, bu digər gənclər üçün və gənc ailələr üçün də əlçatarlığı təmin olunsun. Sonra demoqrafik siyasəti dəstəkləmək üçün hesab edirəm ki, məsələn, uşaq pulu adlanan sosial müavinətlər var, onun bərpası istiqamətində düşünmək lazımdır. Hərçənd deyirlər ki, ünvanla sosial yardım onu əvəz edir. Mən elə gəlir ki, ünvanla sosial yardım onu əvəz edə bilməz, çünki 160 min uşaq ünvanla sosial yardımın təsiri altına düşür, amma yerdə qalan 2 milyon 300 min uşaq bunun təsirinə düşmür. Düz 600 min uşaq Azərbaycanda sosial dəstək və qayğı ilə əhatə olunub. Yəni bir qədər bəlkə də mövzumuzdan bir qədər kənar, ancaq bütün bunların amacı nədir? Amacı odur ki, bəli gəncləri bir çalışmalıyıq ki, ailə qurmağa təşviq eləyək, çünki ailə cəmiyyətdə sosial anemiyaların qarşısını almaq üçün çox gözəl bir institutdur. Ailə dəyərlərini qorumaq üçün, ailə dəyərlərini nəsildən nəslə ötürmək üçün bir çalışmalıyıq ki, Azərbaycanda klassik ailə dəyərlərini qoruyub saxlayaq. Bu günləri xaricdən mövcud olan bəzi gürc mərkəzləri var ki, Azərbaycan kimi ənənəvi cəmiyyətlərin əsaslarını sarsıtmaq üçün Azərbaycan ailə dəyərlərinin, ailə klassik ailə ənənələrin sarsıtmağa yönəli proyektlər üzərində çalışırlar. Necə ki, bəzi televiziya qayda 9 nəfər ailə üzrə. Yox, söhbət ondan getmir. Deyirsiniz, yenə mənim anam kimi 14 yaşında qızlara ərə verək. Söhbət ondan getmir. O sənin düşüncəndir. Mən başqa şey deyirəm. Mən deyirəm ki, klassik Azərbaycan ailə tipi buna söykənir. Yox, klassik Azərbaycan ailə tipi babalar, nənələr, xalalar, əmilər və 14 yaşında ərə getmək. Xeyr. Baxın, nikah yaşı Azərbaycanda 18 yaşdır və indi hələ qaldırmışıq. O qədər dava dalaşdan sonra bütün bunlara baxmayaraq yenə də ictimai və dini kəbirlər bağlanır. Bilirsiniz ki, nikahlar var və bu qanuna zidddir. Bu qanuna zidddir. Məsələ ondadır ki, bax toyla bağlı problemlərin birinci növbədə kökündə bilirsiniz nə durur? Ailə planlaşdırılması olmaması. Biz bəyənmədiyimiz, Üzür bəyin bəyənmədiyi Cənubi Koreya, Çin, Yaponiya eyni ilə bizim keçdiyimiz o prosesləri keçirlər. Çində bir iskətdə 2 uşaq qadağası vardı. Evet. 3 uşaq elədilər. Bu gün onun fəsadlarını, bu gün fəsadlarını çəkir həmin üçün. Yenə də insanlar çəkir onun fəsadlarını. Çünki niyə? Mən sizə deyim. Bəli. Baxın, bizdəki kimi 16, 17, 18 yaşlı qızlara ərə vermək istəmirik. Və yaxud 18 yaşı olmayan, lap 18 olsun. 18 yaşında sən hərbi xidmət keçməlisən, ya da ki, ali məktəbə daxil olmalısan. Sən özündə bir iqtisadi bir fərq kimi görməlisən. Sənin iş yerin olmalıdır, sən əgər maşın istəyirsən, maşın almalısan, hökmən deyil, hər kəsin evi olsun. Kirayə üçün sənin iqtisadi vəziyyətin yaxşı olmalıdır. Biz buna imkan yaradırıq mı? Biz orta məktəbi qutaran qızlara o dəqiqə ərə veririk. Valideynlər imtina edir uşağından və onlar da acığını necə çıxırlar? Mənim toyumda müddə filan kəs olmalıdır, müddə o şadlıq evində olmalıdır və s. və ilə axır. Bilirsiniz, elə bir ki, uşaqlar valideynlərə qarşı əzail olurlar və intiqamını belə alırlar. Məsələ onda ki, biz bunlardan biraz imtina etməyi bacarmalıyıq. Məndən olsa 25-dən aşağı qızı ərə vermək və yaxud oğlanı evləndirmək etik cəhətdən normal sayılmamalıdır. Bu qadağan edilməlidir Azərbaycanın ümumiyyətdə. Nə üçün? Çünki 25 yaşa qədər ali təhsil və yaxud hər hansı bir ixtisaslaşmış bir sahə adamı olmalıdır. İnsan orqanizmi 25 yaşında artıq bilirsiniz ki, müəyyən oturuşur, hüceyrələr artıq bölünməsi qalır və ondan sonra hətta bir çox tədqiqatlar göstərir ki, yaşlı adamlar 25-dən yuxarı evlənənlərin uşaqları da ağıllı olur, intellektual olur, daha kreativ olur. Nə üçün? Çünki bu insanın özü öz hüceyrəyə qədər bilirsiniz ki, insanın yaddaşı var. Bilgilər hüceyrələrdə DNK səviyyəsinə qədər toparlaşır, arxivləşir. Və indi isə 16 yaşlı uşaq nə bilir ki? 16 ara, 26 yaşlı adam ara. 26 yaşlı adam evlənəndə, bəli, ola bilər ki, hansısa problem olsa, amma tip onun qarşısına ala bilir indi. Amma o evlənən zaman artıq ağıllı bir fərd dünyaya gətirir. Yaxud bizdə kimi deyir ki, 18 uşaq, 5-9 uşaq doğurlar, sonra deyirlər ki, dövlət onları saxlamalıdır. Bu nə deməkdir? Hansı təfəkkürdür? Neçəncə əsrin təfəkkürdür? Siz 9-6 uşaq, hətta 5 uşaq doğan zaman, dünyaya gətirən zaman bilməlisiniz ki, bunu iqtisadi cəhətdən dolandıra bilməyəcəksiniz bu ailəni. O sağlam olmayacaq, ona təsir verə bilməyəcəksiniz, küçələrə düşəcək və s. və ilə axır. Necə ki, biz bununla rastlaşırıq. Aydındır. Son, buyurun, son olaraq. Bilirsiniz, Azərbaycan BMT-nin uşaq hüquqları ilə bağlı beynəlxalq konvensiyasına qoşulub və beynəlxalq konvensiyaya görə 18 yaşdan sonra, nikah yaşı 18 yaşdan sonra müəyyənləşir. Düzdürmü? Azərbaycanda da şübhəsiz ki, bu qanun var və Azərbaycanda da nikah yaşı 18 yaşdır. Amma o ki, qaldı, çox belə maraqlı bir təklif gəldi Aydın xandan ki, bəs 25 yaşa qədər qadağan etmək lazımdır. Bu, insan hüquqlarının kobud pozuntusu deməkdir. Eyni zamanda siz unutmayın ki, insan yaşlaşdıqca fertil yaş
problemi ortaya çıxır. Yəni, nəsil əmələ gətirmə qabiliyyəti azalır. Yəni, gənclərin reproduktiv sağlamlığında problem olur. Bu da dolayısıyla təbii artıma təsir göstərir. Mən söhbət ondan... Bizim təbii artımdan qorxmayın. Valla, biz elə şeylə kəşf eləmişik ki, biz aparatda insanları çoxalırıq. Məncə, toydan öncə bir psixologa müraciət olunsun. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, ailə bizim üçün strateji bir institutdur. Biz ailə dəyərlərini qorumalıyıq. Təbii artımda maraqlı olmalıyıq. Eyni zamanda sağlam ailədə maraqlı olmalı. Çünki sağlam ailə sağlam cəmiyyət deməkdir və klassik ailə dəyərlərinə bağlı olmalıyıq. Azərbaycan cəmiyyətinin identikliyi həm də onun ailə özünə məxsusluğu ilə ölçülür. Hesab edirəm ki, bu özünə məxsusluğu qorumalıdır. Evlilik öncəsi, yəni bunu mütləq vurğulayacağam. Evlilik öncəsi dövlətin yəni dəstəyi ilə psixoloji dəstək alınsın. Təşəkkür edirəm, minnətdaram gəldiyiniz üçün. Mütləq digər başqa mövzularda da görüşəcəyik. Əlimdə tutduğum vərəqlərdə qız evinin, oğlan evinin çəkdiyi xərclər var. Mən o məbləğləri söyləyib, sonra bir-iki kəlmə də əlavə eləyib yekunlaşdıracam bugünkü buraxılışımıza. Qız evinin ümumi çəkdiyi xərc 10.550 manatdır təqribən. Restoran qiyməti daxil 16.550 manatdır. Oğlan evinin çəkdiyi xərc 15.545 manatdır. Restoranla bir yerdə 21.545 manatdır. Bu təqribi statistik göstəricilərdir. Amma bu rəqəmlər, bu məbləğ bizi xoşbəxt eləyə bilərmi? Əlbəttə ki, yox. Xoşbəxt olmaq üçün ailəyə sadiqlik lazımdır. Xoşbəxt olmaq üçün milli kimliyə sadiq qalmaq lazımdır. Xoşbəxt olmaq üçün mənəviyyata, əxlaqa sadiq qalmaq lazımdır. Xoşbəxt olmaq üçün heç də dəbdəbəli, böyük pullar xərclədiyimiz toylara ehtiyac yoxdur. Sevgiyə ehtiyac var xoşbəxt olmaq üçün. Qismət olsa görüşəcəyik. Söhbətçiniz mən idim, Murad Əzimzadə. Allah amanında.